MTV'de akşam şovu. Mikael'ın təqdimatında Akşamdan Akşama. Olsun dəyərli tamaşaçılar, həftə içi 5 gün olduğu kimi elə bu axşamda mən Mikayıl Güləddin oğlu gəldim ki, gəldim deyərək verilişə başlayım və təbii ki, mən başda Rəhman Cəbrayıl olmaq şərtiylə sevimli ansambla hər dəfə bu verilişdə görəndə çox sevinirəm. Xatirələr yada düşür, illər yada düşür ki, o illər ki, biz bərabər başlamışıq, bərabər tanınmışıq. Və burada mən Cavadı görürəm, Ravini görürəm, eyni zamanda bax Agili görürəm, Ruslanı görürəm, çox sevinirəm. Rəhman da ki, həm mənim dostumdur, həm də qohumumdur, bilirlər. Artıq verilişlərin birində mən söyləmişdim, ha Rəhman. Bəli, yəni söz gəlişi deyil, bu yəni şirinlik deyil, bunu bilənlər bilirlər. Və mən bütün kollektivimizi bir daha salamlamaq istəyirəm, çünki onların sayəsində mən görünürəm, onlar bizim əziyyətimizi, daha doğrusu mənim əziyyətimi çəkirlər ki, məni göstərirlər ki, mən də bir şov xarakterli proqram hazırlayayım, operator dostlarımız var olsunlar, rejissorlarımız, səs rejissorlarımız, rayiyyət də ki, səsə hər zaman rayiyyət edir, bayram da bayram əhval ruhiyyəsi ilə səsə nəzarətdədir. Bəli, başladıq, bugünkü proqramımızda kimlər var? İllərin dostları var. O dostlar ki, Mikayıl onları çox sevir, onlar da Mikayılı çox sevir. Baxmayaraq ki, bir ara. Və təbii ki, mən burada, belə deyək, gün ərzində, mən dəfələrlə salamlamışam, amma gün ərzində biz səhərimizi Samir Bayramlı ilə başlayırıq. Daha sonra Gülnarla davam edirik. Mən buradan Gülnar dostumuzu da salamlamaq istəyirəm. Eyni zamanda, bəli, dostlardan söhbət düşmüşkən illərin dostlarını dəvət etmişəm ki, onlardan elə birincisini dəvət edəcəm. Aşıq Mübariz gələcək. Xoş gələcək. Dostum, xoş gəlmişsən, səfa gətirmişsən. Var olasan, təbrik elə, mən bu böyük məkanda olmamışdım, daha da bundan böyük olmamışdım. Hə, yeni dekor olandan gəlməmişdim. Gəlməmişdim, mən sevimli ansambla, başda mənim dostum, qardaşım. Hə, mikrofon, bayaqdan danışırsan, mən də elə bilirəm, sinəndə var o mikrofon. Deyirəm, Allah səni var eləsin, dostluqdan, qardaşdan əsi olmaq. Və ilk dəfədir gəlirsən yeni dekorda. Yeni dekor olanda ilk dəfədir, qoy ilk dəfə olmasın, çox olsun, tez-tez olsun. Sevimli ansambla salam edəm, başda dostum, qardaşım, Rəhman qardaşım olmaqla çox sağ ol ki, dəvət elədin. Yəni, baxıram, hələ bundan da gözəl inşallah, əziz tamaşaçılarımız, bundan da gözəl dekor var, nətər deyim o, səhnələrimiz var inşallah, onu da görəcəksiniz Allah. Bəli, bəli, informasiyanı indidən satma. Satma, deyirəm, yəni görəsiniz. Görmüsənsə, çünki biraz bundan əvvəl görüb və heyrətə gəlib inşallah. Doğrudan da, doğrudan. Və əyləş, əyləş, mübariz. Deyirsən ki, çox sağ ol ki, dəvət elədin. Əslində, mən səni çox dəvət edirdim. Sadəcə olaraq, maşallah olsun, toyların, tədbirlərin olur deyə orada iştirakın olur. Var olasan. Valla, yəni toyların da olsun, toylu bir satdı günlər Azərbaycanımıza yaraşır. Yəni bizim işimiz də, belə deyək də, çörəyimiz ondan çıxır da. Biz yəni əlimizi qaldırırıq hər zaman. Deyirik ki, elə bütün musiqiçilərlə bərabər, burada operatorlar da işarə edirlər ki, valla biz nəyə arzu edirik? Arzu edirik ki, toy olsun. Bəli, elimizdə, obamızda toylu bir satlı günlər olsun. Toy qardaşının ürəyində qalmasın da, mən elə söz asılıb deyim. Bax, Rəhman qardaşımızdır, babu ansambuldur, başda mən olmaqla, Neymət Mirzəyev olmaqla, yəni bu insanlar, İlham Xan Hüseynoğlu, hamımızı tanıdan, mən gedirdim toylara deyirlərə, sevimli şovdakı saç salan oğlan gəlib, Mikayıl. Onu unutmaq bizə yaraşmaz. Ölən günə kimi mənim qəlbimdə yerin var ki, sən biz sənətçiləri o vaxtı efirdə tanıtmışsan və bu gündə sən yenə də bizim arxamızda bir doğma qardaş kimi durursan. Var olun. Bunu unutmaq mümkündür, elə bu mənim ürəyimdə də gedəcək. Ona görə qardaşdan heç bir zaman əsi olmaq. Təşəkkürlər, mənim əziz dostum. Bəli.
digər dəyəri sənətçimizi mən dəvət edəcəm ki, illər öncə də, bax elə sevimli şovunun adını çəkdin. İndi əslində elə Mikayıldır, verilişin adı dəyişilə bilər, amma biz özümüz dəyişilə bilmərik. Xalqın gözündə necə tanınmışıqsa, elə də yaddaşlarda qalırıq mübariz kimi, Rəhman kimi, Mikayıl kimi, ümumiyyətlə, hər kim tanınmışlardan söhbət gedir və həmin tanınmış sənətçimizi də mən illər öncə sevimli şov verilişinə dəvət etdim. Daha sonra sevimli mahnı verilişində də oldu və günlərin birində elə bu yaxınlarda bir də gördüm ki, bir SMS gəlir. Mən bilmirdim Azərbaycanda da, çünki fəaliyyətini davam elətdirirdi Rusiyada, Azərbaycanın hüdudlarından kənarda, amma yazdı ki, Mikayıl qardaşım, buradayam. Dedim, buradasansa, gəl. Çünki bir neçə həftə bundan öncə Respublikanın əməkdar artisti Cavanşir Məmmədov onun repertuarına aid olan bir mahnı ifa elədi. Madam. Vəli, onu, indi ola bilər tanalıqdan çıxdım, yəni məndə bugün nəsə səs işləmir. Vəli, amma mənə elə gəlir ki, Samirin səsi bugün işləyir və xoş gəlib mənim dəyəri qardaşım Samir Əliyev, səfa gətirib. Buyursun. Samir, xoş gördük. Axşamınız xeyir olsun. Mən də salamlayıram, Mikayıl qardaşım. Sənə öz təşəkkürümü bildirirəm ki, mənə öz verilişə dəvət etdiyə görə. Dəyəri ansamblını salamlayıram, Mübariz qardaşımı salamlayıram və bizə efir tamaşaçılarımız hər birini salamlayıram. Bütün Azərbaycan xalqımızı, istər ölkəmizdə, istər ölkəmizdən kənarda yaşayan bütün həm yerlərimi salamlayıram və Allahdan şəhidlərimizə, mən Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı. Bütün Azərbaycanımıza gözəl günlər arzu edirəm. Sağ ol ki, sən mənə həmçə dəstək olmuşsan. Var ol, Allah canım, sağ ol. Var ol, əyləş. Əyləş, digər qonağımızı təbii ki, mahnısı ilə dəvət edəcəm. Digər qonağımız da mənim aparıcılıq etdiyim bütün verilişlərdə mütəmadi olaraq iştirak edib. Və iştirak edib və sevilib. Həmin proqramlarda görüblər tamaşaçılar, onun avazını duyublar, mahnılarını biliblər və öz üzərində o qədər çalışqandı ki, o qədər silsiləli olaraq bir-birinə gözəl populyar mahnılar təqdim etdi tamaşaçılara və tamaşaçılar da həmin xanım sənətçini sevərək qəbul etdilər və bugün də söz verir ki, bir-birindən gözəl ifalarla axşamdan axşama Mikayıla proqramını bəzəyəcəyik.
Hanım, əyləşin və tamaşaçılarımızı salamlayın. Süngərli mikrofonlardan birini mən sizə təqdim edeyim. Buyurun. Axşamınız çox-çox xeyirli olsun. Xoş gördüyüm hikayeli qonaqları da salamlayıram. Səni salamlayıram. Burada dəyərli musiqiçilərimizi, Rəhman qardaşım, onun ansambulu, əlbəttə ki, sevimli ansambul. Hər zaman sevimli olan ansambulun bütün gözəl heyətini salamlayıram və tamaşaçılarımızın axşamı çox-çox xeyirli olsun. Ömrünüz, gününüz gözəl olsun, həyatınız gözəl olsun, dünyamız salamat olsun, firavan olsun. Amin, amin. Təbii ki, arzular, istəklər yalnız və yalnız firavanlıq olsun deyərək səslənir. Və təbii ki, mən buradan bir daha səslənirəm ekran vasitəsilə görünən telefon nömrələrinə. Doğum günü, ad günü olanlar, özəl gözəl günü olanlar varsa yazsınlar SMS şəklində, biz də səsləndirək. Bəli, zamanımız hələ ki varsa mən istəyirəm elə buradan bütün doğum günü olanları təbrik edim və bugün belə deyək, mənim qaynımın ad günüdür. İndi bilmirəm, ya 11 yaşı olur, ya 12 yaşı. Elə də deyirsən ki, Arzu, yadında deyil mi onun toyuna da gəlmişdin? Sən də gəlmişdin, mübarizdə gəlmişdin. Sən o dəqiqləşdirdin. Nə güzəl. Dəqiqləşdirərəm. Təbrik edirik biz də. Təbrik edirik, maşallah. Böyüsün, böyük oğlan olsun. Sağ olun, sağ olun. Toyuna gələ inşallah. İnşallah. Efir vasitəsilə izləyirlərsə, yəni mən dəqiqləşdirərəm indiki görüm. Neçə yaşı tamam olur. Bəli, və bizə gələn SMS-lərdən bir nəfər də Şəbnəm xanım yazır. Yazır ki, salam, mən sizi Mingəçevirdən izləyirəm. Salam olsun hər birinizə. Və bugün mənim bacım Leylanın ad günüdür. Leylanın 18 yaşı tamam olur. Leyla, mən səni təbrik edirəm öz adımızdan, qonaqlarımızın adından. Bəli, təbriklərimiz bu qədər və hazırda qısa reklam fasiləmiz olacaq, amma reklamlara keçid etmədən öncə vəd verərək anons edim ki, mübarizdən, aşıq mübarizdən gözəl bir ifa ilə qayıdacaq. Mən 3 gündür Ruslan Səfərovlan bilirsən də, dostum da, qardaşım da, buradan onu öpürəm, bağrıma basıram. 3 gündür ki, bu mahnını götürmüşəm və inandırım sən ki, ilk dəfədir elə sənin verişində o mahnını ekskluziv olaraq səslənəcək. Odur ki, reklamlardan dərhal sonra reklamlar daha sonra...
Təşəkkürlər, mübarək, təşəkkürlər. Öncə Ağadadaş Respublikanın xalq artisti Ağadadaş Ağayevin repertuarına aid olan qulaq yaddaşımızda illərlə qalan o gözəl mahnı dodağına gülüş qonu və daha sonra Niyam Səlaminin belə deyək, gündəmə gətirdiyi gülüm gülüm mahnısını səsləndirdin. Sən də gündəmə işləyirsən də. Yox da, mən söz verdim ki, mən oxuyanda, düzdür, mahnılarımı çoxları oxuyurlar. Daha doğrusu, bəlkə 5 ildən bir, 3 ildən bir mahnı gələr yazaram. Bana nəfəsə bir mahnı verdim. Bir bülbüləm qəfəsdəyəm, sənin eşqinlə xəstəyəm. Bəli, sözüm usikizi mənimdir. Elə o mahnı ilə da sağ olsun, partlatdı, tanındı, Allah özünə qismət eləsin. Amma görün baxım elədi, eləsinə biləsinə. Görün baxım elədi, yoxsa? Mən bir şey bilmək istəyirəm. Buyur. Mübariz. Mən biləm nə deyəsən. Yox, yox, icazə ver deyim. Falsısan biləsən nə deyəcəm. Sən bilmirsən mən nə deyəcəm. Mən bilirəm nə deyəsən. Nə deyəcəm, sən bilmirsən, icazə ver deyim. Nə arzu qayıdıb deyə ki, Afrikanın paytaxtı haradır. Arzuya, yox. Sən mahnını neçəyə satırsan? Hə, bax. Qiyməti neçədə o mahnıların? Allah and olsun, deyirəm satmaq. Mahnıların qiyməti neçəyədir? Mən sənə pulla vermərəm. Mən onu bilmək istəyirəm ki, bu kişi mənə, bu mənim əziz dostum, mənim qardaşım, illərimin dostu. Qoy deyim də. Deyir, ürəyini boşalama, hansı da ki, kim var ya burada özümüz? Bax, illərdir, bəlkə də həqiqədən bir 5 ildir. Hə, yox, yox, düz deyirsən. Eləsinə, beləsinə nə vaxt çıxmışdı o mənim? Çoxdan, bir 10 il varmı? Var, 10 il var. Mən bir söz deyim də. Var, 10 il var. Arzu xanım, mən etiraf edeyim nəyi? Masaldan, toydan çıxdıq, elə oldu ki, səhər də bir yerdə toydaydı. Mən də nəfəs xanıma qayıtdım ki, sən hardansa, mən bilmirdim haraldı. Dedim, mən tərtərdənəm, mən də tərtərdə böyümüşəm ağa, orada məktəbi qutarmışam. Dedim, hansı məktəbdən? Bu gəldi, gəldi, çıxdı mən oxuduğum məktəbdə. Dedim, mən də o məktəbi oxumuşam, mən də dedim, sən mənim yerimsən. Dedi ki, bəs sənin eləsinə, beləsinə mahnı var, dedim, hə. Dedi, yenə varsa qulaq asın. Mən də bu yazdırdığım həmən bu mahnını istəyirdim gedəm oxuyanda bir əfiyyə. Qoşdum orada, qoşan kimi orada nəfəs sözü var axı. Bir-bir-birəm qəfəs deyəm, sənin leşkinlə xəs deyəm. Orada nəfəs də sözü var mən bilən hansıda. Var, var. Hə, onu eşidən kimi bu qayıtçı yox, dünya dağına bu mahnı mənimdir. Yəni, indi 9 söz verirdi bir dənə. İndi mənə maraqlıdır o nəfəs mahnısını. Yox, bir dənə 9 söz verirdi. Yox, mənə çox maraqlıdır ki, o nəfəs mahnısını sən təngə nəfəs yazmışsan, yoxsa? Yəni, çünki, yox, artıq mahnı hazır idi. Çünki dedin, masalda toydan çıxdıq onu. Valla, bax, mənim ömür yoldaşım da tanınmış mahnıda, o da Arzu xanımdadır. Arzu Qarabağlı deyilək, adını heylə qoyubdur. Bir dənə Qarabağ tanım, o da Arzu xanımdır. Ondakı o bal səsindən ötürü bizim evdə hanı çox istəyir, mən illa çox istəyirəm. Yəni, sağ olsun, mən deyən mahnını oxudu. Mən Alim Gəncəlini buradan salamlayıram, bizə baxırsa, mənim ən yaxın dostum, qardaşımdır. Onun mahnılarını mən həddindən artıq çox istəyirəm, amma Arzu o qədər şirin balla oxuyubdur ki, o mahnını. Dünyanın harasına getmişəmsə, adı çəkilir bu. Mən əbəs yerə demədim ki, bunu həqiqətən. Təbii ki, dostluğumuz var sizin hər birinizdən. Arzu xanımı mən illərdir tanıyıram və hətta bir-birimizdən, məsələn, telefon danışığı ailəvi olaraq danışırıq. Bax, belə ki, onu bizim evdə də çox sevirlər, bizim bütün qohumlarda da tədbirlərimizdə iştirak ediblər. Qəbul olunmaq var. Sən illərlə səhnədə ola bilərsən, illərlə mahnılar ərsəyə gətirə bilərsən. Amma səni sevmirlərsə, əgər sən eşənliklərinin birində görünmürsənsə, mütəmadi şəkildə, demək ki, sən istənilmirsən. Sən haydinə ki, mən populyaram. Bir dənə söz deyək. Populyarıq ondan irək. Bu da bir, təbii ki, demirəm, tam ölçü vahididir. Amma tədbirlər də, eşənlikləri də ölçü vahidinin bir hissəsidir ki, əgər Arzu Qarabağlı, mən səhifəsini izləyirəm də, sənin də Arzunu da izləyirəm ki, Samiri də mütəmadi mən izləyirəm. Düzdür, Samir burada fəaliyyət göstərmirdi, bir neçə vaxt idi. Amma məsələn, baxanda ki, bir gün Şəmkirdədir, bir gün Gəncədədir, bir gün Mingəçevirdədir. Demək ki, bütün o bölgələrə ki, bölünür, demək ki, sizləri sevirlər, demək ki, qəbul eləyiblər ki, bu onun balasının toyu. Rəva bilir ki, mənim balamın toyunu Arzu idarə eləsin. Mənim balamın toyunda Samir olsun, mənim balamın toyunda gəlsin, mübarizə o gözəl şovsunu göstərsin. Bu qəbul olunmaqdır, sevilməkdir bu. Mən hər dəfə Arzu xanımı görmüşəm, valla açığı deyim də, duraq bir-biri burada tərifləyə, o bizə yaraşmaz. Amma əsr kişi sən bilirsən ki, şəxsiyyətimi də bilirsən, kişiliyimi də bilirsən, mən efirdə sözümü deməsəm, elə bəlkə də efir sıxmamışdan ürəyim partiyer elə orada dölərəm. Arzu fonoqram oxuyur, bir dənə, iki dənə, bütün canlı toyu aparır.
Ama o günü ben konuşu kanalların birinde bir tane söz dedim. Az kalmıştılar yanımda oturanlar beni öldürə. Deyirəm kardeş bir saatlik gelirsen menden de kat kat çok pul aparsan da. 5000, 6000 pul aparsan. Sen ağzını niye bir saatin içinde ağzını yumuvatsan ki. Birden toy yes geldi mikrofonu belə elədi. Sen neyini yesen orada? Bir abur olasan da. Ama deyirəm ben qan tərlə çıxıb oturum maşında hələ bir yarım saatte nəfəsimi dərirəm ki. Qoy özümə gəlim sonra maşın. Yaman nəfəs nəfəs deyirsən. Mən bugün. Yox qulaq as da. Tərirəm də. Tərirəm. Əziyyət çəkirəm axı. Mən o cür halal pul aparım evə. Amma gəlsin yalandan ağzını yumsun açın. O bir saatin içində 2 dənə panograma 2 dənə canlı oxumasın. Mikail, valla Quran'a ki mən sözün düzün deyəndə həmişə məni deyirlər ki, belə danışır, yekəxana danışır. Kardeş, ben mən düzün demeyeyim, kim desin bunu, hansı bir insan çıxsın desin. Elə hamımız nədənsə qorxunaq, çəkinək sözümüzü deməyək. Niyə deyirik? Yox, həm də biraz hörmət naminə. O bir saatin içində. Mübariz, o problemləri bağışla. O problemləri, yəni, tək sən düzəldə bilməzsən. Yəni, mümkün deyil, toyasını anlatmaq da mümkün deyil. Olmaz, İndi, bax, o günlərim Cəllabatda toyda çox məşhur müğənnidir. Allah haqqı qanlarının arasına girdi. Mən olmasaydım bəlkə də çox şey ola bilərdi. Deyir niyə? Mən deyir səni çağırmışam bura 6000 saat pul verəcəm də. Mənim gözüm qabağında olan söhbət deyirəm. Deyir 6000-ə qarşılıqlı heç olmayan 1000 manatlığını canını oxu ki, mən o pulu ürəklə sayım verim sənə. Amma hər halda onu çağıranda da məsələn düşünüb daşınıb çağırmaq lazımdır. Bəli, bəli. Və mən sən Allah mən səhv deyirəm. Yox, səhv demirsən, amma hər halda halal pul aparmaq lazımdır. Hər halda kim nə yazarsa fonoqramanı oxu, bir saatin içində 5-ini oxu, 4-ünü oxu. Bütün 1 saat toy fonoqram oxumaq olar. Sənə qurban olmaz. Bəli. Dəyərli sponsorlarımız haqqında mən məlumat vermək istəyirəm ki, Oyal adı çəkiləndə bütün şagirdlər, tələbələr və onların valideynləri bilir ki, yüksək keyfiyyətdən söhbət açılacaq. Bəli, Oyalın təqdim etdiyi dəftərlərin üzərində işğaldan azad olunan torpaqlarımızın adı var. Qoy bizim balalarımız Oyal bu cür düşünüb ki, patriotik ruhda böyüsünlər və dəftərin və ilk Ağdam, bəli, Ağdam yazılan bir dəftərdir. Üzərində nə yazılıb? Vətən bu xalqın həm beşiyi, həm qidası, həm anası, həm də son mənzilidir. Eləcə də vərəqləyəndə görürsən ki, Ağdam haqqında qısa bir məlumat var orada olan abidələr haqqında. Bizim balalarımızın qoy xəbəri olsun, digər bölgələrdən olsa da belə Azərbaycanımız haqqında və işğaldan azad olunan torpaqlarımız haqqında, Qarabağ, Zəngəzur haqqında geniş məlumatları olsun. Və vərəqə toxunan anda oyal keyfiyyəti hiss olunur. Vərəqin qalınlığında eyni zamanda damalar bir-birinin üzərinə düşür ki, balalarımız yazı yazanda şagirdlər gözləri qamaşmasın. Bəli, digər belə deyək, Oyalın təqdim etdiyi rəsm albomunu göstərəcəm ki, bizim zamanda valla Oyal yox idi. Biz bir o qədər də yağlı olmayan bir flamastrla rəsmi çəkən kimi digər səhifədə onun əksi görünürdü. Amma vərəqin qalınlığı Oyalın keyfiyyətindən xəbər verir ki, nə qədər yağlı flamastrla yazılsa belə digər səhifədə onun əksi görünməz. Təşəkkürlər Oyala. Digər sponsorumuz DSP-dir. DSP bilirsiniz ki, bir dünya brendidir və bugün DSP Electronics Azərbaycandadır. Paytaxtımız Bakı şəhərində Sədərək Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163. DSP-də nələr var, nələr? Elektrik məişət avadanlığına nə aiddirsə, hər birini DSP-dən əldə edə bilərsiniz. DSP-dən topdan həm də pərakəndə satış mümkündür. Mikail burada məlumat verdi, bu bəllidir. Amma daha da dolğun şəkildə məlumat almaq istəyirsinizsə, dsp.azərbaycan Instagram səhifəsinə daxil ola bilərsiniz. 070-777-0303 nömrəsi aktivdir. Təşəkkürlər DSP-yə. Bəli, digər təşəkkürüm Mahir Meybel salonudur. Studiyamızda olan Divan Kresto dəsti Mahir Meybel salonundan təqdim olunur ki, şəxsən Hacı Mahir dostuma təşəkkürlər. Heydər Əliyev bir ünvanda yerləşir. Mahir Meybel salonu. Təşəkkürlərimiz bu qədər. Bəli, çoxdandır Mikailin proqramında olmayan və artıq 2 aydan çoxdur ki, Azərbaycanda olan və bugün də ilk dəfə olaraq söz verib ki, yeni mahnılarını ifa edəcək Samiri mən dəvət edirəm meydana. Buyursun Samir. Meydan sənin. Axşamdan axşama Mikailə proqramında. Buyur. Olmaz, gelmesem olmaz, kalbimi kırmaz.
Popüler mahnılarından biri səsləndi, var olsun. Və Samirin hansı xasiyyəti xoşuma gəlir? Zəng eləmişəm ki, əslində, belə deyək, iğnəli formada zəng eləməmişəm. Məndə elə xarakteri yoxdur. Söylədim ki, baxırdım bizim verilişə, Cavanşir Məhmədov Respublikanı Əməkdar Artisti sənin mahnını ifa elədi. Yəni, bu adam, yəni, ürəyində... Sənin işlərin hamısına baxıram, bu sadəcə olaraq mənim o mahnım, hamı bilir ki, yəni o mahnı mənim mahnımdır. Orijinalı mən oxumuşam da. O mahnı mən almışam, mən ərsiyə gətirib oxumuşam. Sadəcə olaraq elə müğənnilər var ki, toylarda oxuyurlar, mənim adımı çəkmirlər. Hə, toyda yani, ola bilər. Yox, ya efirdə olsun, efirdə olsun. Efirdə amma efirdə yox, Cavanşir müəllim çəkdi adını. Cavanşir müəllim çəkdi. Mən vallahi fəxr edirəm ki, Cavanşir müəllim əməkdar artistimiz mənim mahnımı oxuyub. Yəqin ki, sevib oxuyub, tamam. Bəli, amma toylarda biraz düz gəldim də, məsələn deyirəm. Geyməzən, Arzu Qarabağlı mahnısını oxuyuram, məsələn deyirəm. Hə, bu Arzu Qarabağlı mahnısı idi, İlisə keçir Ağdada Şahayev mahnısına, yəni olmur. Efirlərdə yəni. Amma efirlərdə mütləq şəkildə səslənməlidir. Mən o qədər həyatı rəqsin qanunda ifa eləmişəm, amma Rəhman adını sevməm. Bəli, zamanımız var, var. Odur ki, gəlin belə eləyək, Arzu xanımla növbəti bir mahnısını dinləyək. Daha sonra, reklamlardan sonra canlı ifalara kesid alacaq. Olarmı? Arzu xanım, buyurun. Bu mahnını mən bilirəm ki, bu mahnını sən də sevirsən. Möcüzəsən. Bəli, bəli. Və mənim dostum Xamis də bu verilişin rejissoru da sevir bu mənim bu nəğməmi. Möcüzəsən, səni sevirəm. Buyurun, buyurun. Yaşattığım biri sen, gelir misin hayatıma, de ki benim sen. Hayallarda yaşattığım biri sen, gelir misin hayatıma, de ki benim sen. Macuza sen, seni severim, sen başkasın, sen deliyim, sen farklısın, seni görürüm, seni severim. Acıza sen, seni severim.
sen, seni severim, seni bizim kimi vurursan gözlerimde hislerimi duyursan yüreğimde nebzim kimi vurursan gözlerimde hislerimi duyursan macuza sen seni severim, sen başkasın, seni deneyen, sen farklısın, seni görürüm, seni severim. Acızasın, seni severim, sen başkasın, seni deneyen, sen farklısın, seni severim, seni severim. Sen, sen başkasın, sen farklısın, seni görürüm. Bacızasın, seni severim, başkasın, sana deliyim, sen farklısın, seni severim, severim. Möcüzəsən, sənsən. Teşekkürler. Möcüzəsən, bəli. Həqiqətən də çox gözəl ifa eləmişsən Arzu. Var ol. Teşekkür ederim. Avazına görə. Sağ ol. Və bu mahnını vurğuluyum ki, bir neçə il olar mən bu mahnını ifa eləmişəm. Bu mahnının söz yazarı və bəstəkarı Sevinç xanım Mansurovadır. Mən salamlayıram efir vasitəsilə Sevinç xanımını və aranjmanındakı, bilirsiniz də, son zamanlar bütün müğənnilərin belə deyim ona ehtiyacı var və dayanmadan İsmail qardaşım. Mən dərin təşəkkürümü bildirəm. İsmail çox istedadlı bir aranjmançıdır və musiqiçidir. Mən salamlayıram. İsmail çox sağ ol. Yəni bir-birindən ardıcıllıqla mənim nəğmələrimi, mənim mahnılarımı ürəyimcə aranjman edir. Mən təşəkkürümü bildirəm. Gözəlləşdirir nəğmələrimizi. Bəli, və təbii ki, verilişimizin sonunda ilk dəfə olaraq Arzu Qarabağlının eksklüziv bir mahnısı səslənəcək. Bəli, onu da dinləyəcəyik. Mən tam əminəm ki, o da bax bu mahnılar kimi seviləcək. Amma reklamlar olacaq. Reklamlara keçmədən öncə mən bir rica eləyəcəm ki, canlı-canlı mən istəyirəm mübariz. O eşənliklərə də görüm ki, mənim digər verilişlərimdə də o ki, o sevimli ansamblından sənin duetlərin olur. Rəhman buradan səslənir, sən oradan, Cavad buradan. Yəni, bax, elə bir kompozisiya. Quraq mı? Reklamlardan sonra. Reklamlar. We'll be right back.
Daş atıl baynasa çile çile yolan könlüm. Daş atıl aynasına çile çilek olan könlüm. Zeherli yoklar zulla böyle böyle yolan Haraya.
məhəbbətin, sol məhəbbətin, aşk məhəbbətin, sol məhəbbətin. Aşıq Mübariz, Arzu Qarabağlı, Samir Əliyev.
Çok güzel. Bak böyle ela ela. Ve tabii ki gördüm, dinledim ve tamaşaçılarımız da dinlediler, gördüler ve akşamın bu saatinde mene gerçi hatta ekran karşısında eleşenler de rəqs edənler de müddət şekilde oldu. Çünkü doğum günü olanlar var, şad günü olanlar var ki bir məclisdə, bir evində də masa ətrafında əyləşiblərsə müddət şəkildə qalxdılar ayağa. Məni görənlər söyləyir, deyilir ki, Mikayl, sən verişinə baxanda əksəriyyətdə bu tamaşaçılardan mən belə deyək toylarda, eşənliklərində görəndə deyilir ki, Mikayl, səni adam görəndə verişlərinə də baxanda adamın yadına toy düşür. Dedim qoy elə adam yadına toy düşsün. Da vallahi bundan gözəl. Mikayl bizi coşduran sevimli ansambulda salamlayaq. Gəlin bir alqışlayaq ürəklərini sağ olsun. Var olsunlar onların hər biri. Mən hər dəfə verilişi başlayanda xüsusi qeyd edirəm. Öpürəm. Zavad sağ olun. Hər biriniz, hər biriniz var olun. Düzdür. Məhəmməddən sonra deyəsən Tural da getdi. Yoxsa var? Müəyyən səbəblərə görə Tural yoxdur. Bizim kitar ifaçımız Tural da var. Sevimli ansambulun heyətində çox gözəl. Və sizin də 50-dir ya, Tural, Ağdamlı. Söhbət ola bilməz. Həqiqətən, Mikayl, sözün əsl mənasında bu musiqiçilər çox gözəldirlər, çox əladırlar. Xüsusilə mən Rəhmanı vurgulamaq istəyirəm ki, Rəhman həm sənətinin peşəkarı və həm də insan kimi çox qabiliyyətli bir oğlan. Əlbəttə. Böyüyün, kiçiyin yerini bilən, hər zaman davranışına çox diqqətlə yanaşan, çox əla bir oğlandır. Yox, həqiqətən, hər kəsdən. Sözün əsr mənə, valla, sözün əsr mənə. Sən bəzən görsən, zarafata yozursan bəzi şeylərə, amma. Yox, yox, həqiqətən bu belədir. Sizin özünüzün zarafatınız var, o özünüz bilərsiniz, amma həqiqətən mən qardaş kimi çox istəyirəm Rəhmanı və digər musiqiçilərimizin. Əlləriz, qollarınız var olsun. Hər zaman, bax, bu xalqın, Azərbaycanımızın, bax, musiqi ilə keşiyində dayanasız inşallah. Arzu xanım, bala aslan hər adama demirlər də, o bala aslan. Öz İfa eləyəndə mən yatıram, özümdə olmuram, bir də görəm, getdim evcə. Ev yox, mən sənə oyadaram. Bəli, bəli, mən yaxındayım, oyadaram. Həqiqətən, hər biri var olsun ansambl heyətimiz. Çünki canlı-canlı ifalar da olur, onların da müşahiyyəti və Rəhmanı susur qeyd etdiniz, bütün heyəti. Və Rəhman hər kəslə mehribandır. Hər kəslə xoş münasibət bəsləməyi bacarır. Həqiqətən, ona görə biz yeni barışmışıq, dalaşmışıq və yeni barışdırıblar bizi. Təbii ki, zarafat etməsən olmaz da, valla. İndi hamı Ramin kimi olsun, yəni tam ciddi əyləşsin, o nə olacaq bu? Bəli, və ciddiyyətində öz yeri var, belə deyək, əyləncəndə öz yeri var. Və mən bir az bundan öncə təbrik etdim Allah verdini qaynımı. İndi mənə yazırlar ki, 13 yaşı tamam olur. Allah verdi, mən səni təbrik edirəm. Sən qaynını necə çox istəyirmişsən, 13 yaşın mübarək olsun. Təbrik edirik. İnşallah hər kəsi, doğmalarını, əzizləri, yəni bizi sevindirəsən, universitetə də daxil olasan, qiymətlərin də əla olsun. Bəli. Toyuna gələk, inşallah. İnşallah, onsuz da bir toyunda iştirak etmişsiniz, yəni balacaların o, balaca kiçik toyunda. Bəli, elimizə, obamıza söylədiyim kimi toylu büsatlı günlər yaraşır. Elə ifa zamanı mən telefona nəzər getirdim gələn SMS-lərə və Vüsalın bugün toy günüdür. Onu doğmaları, əzizləri Gəncədən yazıblar bizə. Təbrik edirlər, söyləyirlər ki, Mikayl, təbrik elə. Düzdür, xanımın adını yazmayıblar və Vüsalı təbrik edirəm bütün əzizləri adından, doğmalar adından, öz adımızdan da və hazırda söyləyirlər ki, belə deyək, bizə Əskərlər də baxırlar, hərbi hissədə bir zaman edirlər, baxırlar, var olsunlar, Azərbaycan var olsun, elimiz, obamız var olsun ki, elə əskərlərimiz də mən hər dəfə vurğulayıram ki, o ad günü olan əskərlər ki var, valideynləri, doğmaları, əzizləri göndərirlər bizə, biz də ekran vasitəsilə onları göstəririk. Gün o gün olsun ki, onlar da gəlsinlər sağ salamat evlərinə, eşiklərinə. Bax elə bu cür, bu cür heyətlə gedək, o baraların gəlişini qeyd edək, toylarını qeyd edək. Sağ salamat dönsünlər inşallah. Amin, amin inşallah. Və təbii ki, hazırda yenə qısa reklam fasiləmiz olacaq, amma reklamlara ayrılmadan öncə söyləyim ki, Samirin yenə bir mahnısı var ki, o mahnısını da... Yenə bir mahnı olacaq, mahnı sözləri... Tural Sədaliyyətdir və musiqisi Ruslan dostumuzdandır. Ölərəm sənə bir şey olsa, ölərəm. Ölərəm sənə bir şey olsa, ölərəm, ölərəm. Ölərəm, bəli, ölmək vaxtı deyil və hazırda reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra ifanı dinləyəcəyik. Reklamlar. Ölərəm sənə bir şey olsa, ölərəm. Gün ürəyim gözüm
sor yanımda sen yüreğim. Önerem sana bir şey olsa önerem, gül yüreğim gözüm dolsa önerem. Gözlerinin gadasın amam gadasın, senin gözün yolda kalsa önerem. Önerem sana bir şey olsa önerem. Teşekkürler Samir, teşekkürler. Bəli, bütün sevənlər qovuşsun, kimsə xifət etməsin, həsrətlə yaşamasın. Amma o həsrətin də bir dadı duzu olur. Valla, o həsrət olmasa şeirlər yaranmaz. Bəli, Arzu xanım biraz bundan öncə deyəndə, veriliş başlamadan öncə söylədi ki, dedi ki, Mikayıl, belə deyək də o şeirlərin ki var, o şeirlərdən niyə yerlərin yazmırsan? Dedim ki, qırmayıblar da, ona görə qırsalar yazacağım. Hələ ki, hər şey gözəldir, yaxşı. Mən istəyirəm ki, qırmasınlar. Yəni, kimsə kimsəni qırmasın. Həqiqətən, o yaxşı bir hal deyil. Yəni, insanın qəlbinə dəymək olmaz, insanın ürəyini qırmaq olmaz. Amma olur da, bu həyat, bu yaşamaq olur. Gün... Olanda da səndə o cür şeirlər yaranır. Bəli, bir gün şairlərdən birinə sual verirlər, sevgilisi sual verir ki, deyir ki, necəsən? Deyir, çox sağ ol sənə, minnətdaram, yaxşı dövrəm. Çünki şey, o yaxşı deyil ki, yazır, yaradır. Və ona görə başlayır, Suzayət deyir ki, çox sağ ol, yaxşı deyil. Deyir, ölümə nə var ki, bir dəfəlikdir. Sevib ayrı düşmək kaş olmayaydı. Mərmələr quş kimi qanatlananda gözlərdən süzülən yaş olmayaydı. Mənim qəlbim kimi dinləməz kaman, ilk eşki itirmək yamandı, yaman. Məhəbbət onlarda kül olan zaman ürəklər bərk iftaş olmayaydı. Bəli, Süzayətdən gözəl, gözəl o silsiləli şəkildə şeirlər ki var. Mən bilirəm, sən də çox şeirlər bilirsən. Çünki bu belə də olmalıdır. Aşıqlıq sənətinə birbaşa aidiyyatı var poeziyanın. Bəli, simsardır. Bir-birinə vəhdət təşkil edir. Təbii ki, bir-birindən gözəl yenə mahnılarla davam edəcək. Amma istəyirəm mən bu məqamda bir daha dəyərli sponsorlarımız haqqında məlumat verəm ki, biraz bundan öncə OYAL haqqında danışanda, dəftərlər haqqında və rəsim albomu haqqında məlumat verdim. Baxın, OYAL-dan təqdim olunan bizim balalarımızı düşünən OYAL, bax bu cür su qabları, şirə qabları təqdim edir ki, üzərində Azərbaycanın cizgi filmlərinin obrazları əks olunub və rahatlıqla açılıb bağlana bilir. Bizim balalarımız da tənəffüs zamanı dərsdə, təbii ki, məktəbdə istifadə edə bilərlər. Görün, necə gözəl qablaşdırmadadır. Çantaya da rahatlıqla yerləşir. Və eyni zamanda qayçılara baxın. İbtidai sinifdə oxuyan uşaqlar üçün əsasən nəzərdə tutulub ki, asanlıqla vərəqi kəsir. Fiqurlar düzətmək olur. Amma ələ heç bir zədəsi dəyə bilməz. Yəni, o cür hazırlanıb. Təkcə qayçılar deyil. Baxın, bu gözəl
karandaşlar var ki, baxın üzərində nə gözəl, nə gözəl, bax hər birinin dərs ləvazimatlarının üzərində oyar görün necə düşünüb, xarı bülbülün rəsmi var, Uşağın rəsmi var, Uşaq qalasının rəsmi var ki, bizim baralar həm bu cür məlumatlanırlar. Eyni zamanda da bax karandaşları, bizim vaxtlarda o karandaşlar biraz yazandan sonra tık qırılırdı. Amma indi oyaldan təqdim olunur deyə bir karandaşı bir mövsüm işlətmək mümkün olur. Həm cibə qənaətdir, bax oyal bu cür valideynləri də düşünür, həm də bizim baralar qoy dərslərini əla oxusunlar, oyaldan bəhrələnsinlər. Digər sponsorumuz DSP-dir. Bilirsiniz, DSP bir dünya brendidir, dünya markasıdır və elektrik məişət avalanlığı içərisində bir nömrədir DSP və bugün DSP Azərbaycanda Bakıdadır. Sədərək Ticaret Mərkəzi, Şirniyyat Bazarı, sıra 19-un girişi, mağaza 162-163. DSP-dən alacağınız hər bir elektrik məişət avadanlığı keyfiyyətlidir, bu başqa məsələ, həm də zəmanətlə sizə təqdim olur, çox münasib qiymətə və onu da söyləyim ki, DSP-də həm toptan, həm də pərakəndə satış mümkündür. DSP.Azərbaycan Instagram səhifəsinə də daxil olub, orada həm foto şəkilləri görə bilərsiniz, ala biləcəyiniz, yəni alacağınız, nəzərdə tutduğunuz elektrik məişət avadanlıqlarını, həm də orada geniş məlumat əldə edə bilərsiniz. 070-777-0303 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və bu məqamda mən SAS düzümünə görə də təşəkkürlərimi bildirmək istəyirəm. Sulduz ustaya, ulduzların seçimidir Sulduz. Bu qədər və mən istəyirəm növbəti hələ ki o Arzu xanımın mahnısı ki var, o mahnını sonda təqdim edəcək. Amma istərdim ki, əgər mümkün olarsa, yenə bir canlı ifa ilə davam edək. Arzu xanım, özünüz canlı ifa ilə, sevimli ansamblından bərabər. Amma bir, belə deyək də, bir seygah ya muğam da edin, bəlkə bir şeir səsləndirdim. Yaman çətin imiş sənsiz yaşamaq. Könlüm gecə gündüz ağlar, qayıt gəl. Sevəni bir gündə min yol öldürər, sənsiz ötüb keçən. Sağlar, qayıt gəl. Demə keçən kesib olan olubdur. Boşalan boşalıb, dolan dolubdur. Sən gedəndən saralıbdır, solubdır, gül açmır baxçalar, bağlar, qayıt gəl. Həsrətin qəlbimin sarayını sökür. Qəlbim qan ağlayır, gözüm yaş dökür.
Şücayət vətəndə qəriblik çəkir, qürbətə dönübdü dağlar. Dağlar qayıtca. Qürbətə dönübdü dağlar qayıtca. Qoy Mikail da bizim. Seveceksen ben seni sevdiğim gibi o da seni sevecekti, sen beni sevdiğin gibi gözün yolunda kalacak, gelmeyecek görüşüne, benim kimi güleceksen gem dolacak gülüşüne, sevdiğin seni yakacak, sen beni yaktığın gibi. Ona məlul bakacaksan, ben sana baktığım gibi. Birer birer yığacaksan, indi bağa ektiğini. Onda yaxşı duyacaksan, indi senden çektiğimi. Bir gün, bir gün birin seveceksen, ben seni sevdiğim gibi, o da seni sevecekti, sen beni sevdiğin gibi.
Arzu Qarabağlıdan canlı canlı ifa və təbii ki zamanımız var. Odur ki, mən istəyirəm elə zamanı boşa verməyək. Mən bilirəm ki, Mübarizin bir gözəl mahnısı var. Həmin mahnını hazırda səs rejissorunu təqdim etsin. Təzə bir mahnıdır, onu da işləbə sizin verilişdə inşallah ifa eləyəcək. Buyur, sevə-sevə də təbii ki, dinləyəcəyik. Aşıq Mübarizdən gözəl bir mahnı səslənəcək. Buyur, meydan sənin. Təşəkkürlər, Aşıq Mübarizdən növbəti gözəl bir ifa və hazırda qısa reklam fasiləmiz olacaq. Reklamlardan dərhal sonra sevimli ansamblın müşahidəti ilə, solo ifası ilə qaydacaq reklamlar.
Teşekkürler. Rəhman Cəbrayılı başta olmaq şərti ilə kollektiv var olsun. Sevimli ansambl kollektivi. Cavad, Ramin, bizim Ruslan, Agil və inşallah ki Turalla gələr. Bəli, bəli. Məhəmməd getdiyi yolu getməz. Aha. İndi bilmirəm nə başı, amma mehrimansılıqla bilirəm. Zarafat edirəm. Təbii ki, Məhəmməd də özünə ansambl yaradı. Bəli. Bəli. Başqa digər. İstəyir ki, daha çox qazansın. Bəli. Nə olar, nə olar. Hamı istəyir ki, daha çox qazansın. Nə olar ki. Siz də kəsliniz. Qaqam, o qədər saz salanlar var ki, Bakı şəhəri mənə baxır, rayonlar da onlara baxır. İndi Bakı şəhəri bu kişiyə baxır. Məhəmməd də yaqın rayonda indi günün keçirdər də. Ansambl düzəldə. Bölgələrdə yəni. Bölgələrdə yəni. Bölgələrdə. Niyə? Bakıya da dəvət edə bilərlər. Xeyr, xeyr. Şir həmişə şirdir. Mən buradayımsa Bakı şəhərinə heç bir saç salan qarışanmaz. Bunu biləsən. Dəfələrlə, dəfələrlə verilişində demişəm ki, oğul istəyirəm çıxın qabağıma. Mən belə deyirəmsə, bütün efirlərdə mən belə deyirəmsə, bu sazı mən sevdimişəmsə bu cavanlara, millətə. Qardaş, mən sözümdə üstündə dururam, düz sazı yerə qoyan günə kimi. O da 60 yaşımda, demişəm. 60-da. 60-da qoyuram yerə, deyirəm cavanlar, da neyinişsiz yeri. Mikail, eşitimə görə də sən dekabrın 5-də doğum günündür. Bəli. 34 yaşın olur. İnşallah. İnşallah, 44 olar. Yox, 34-də kəsəcəm. Hamısı eşitdin. Sizdə qulağıcıq yoxdur axı. Aha. Bəli, inşallah gün o gün olacaq ki, Allah mənə də ömür versin ki, xanımsın yaşına gəlim çatın bizim quruluş rejissorun. Nə olar? Mənim də 44 yaşım olacaq. Bəli. Və təbii ki, amma Samir dostumuz buyuracaq, növbəti bir mahnısını ifa edəcək. Buyur. Yeni bir mahnıdır, yenə də. Yeni bir mahnı. Tək səni sevdimdir, mahnının adı belə deyil. Dirik bir mahnıdır. Sözləri Salih Mehtisadə, mən dəyəri dostlarım, musiqisi Pərvin Nadiroğlu və aranjmanda dəyəri sənətkarımız Fərid İmənə aiddir. Var olsunlar hər biri, əziyyəti keçən. Axır əvvəl bitəcək Sənə ruhum desəm əsla Səni tərk etməyəcək Sənə kölgən olaram mən Hara gitsən gələrəm Sənin üçün yaşadım mən Sənin üçün ölərəm Məni sənin eşqin yaşadır tək Sənə bağlı hər anım Gəl həyatım alapar qoy Sənin olsun bu canım Məni sənin eşqin yaşadır tək Sənə bağlı hər anım Gəl həyatım alapar qoy Sənin olsun bu canım Mən tək sevə bilməz heç kim Bitər ömrüm bitməz eşqim Yürəyim sənə aiddi Tək səndən ibarət Sevə bilməz heç kim Bitər ömrüm bitməz heç kim Yürəyim sənə aiddi Tək səndən ibarətdi İki can bir yaşasın Bir olaq biz ölənəycən Bu məhəbbət yaşasın Sənin eşqin mənə bəstir Yaşamaq üçün bir ömür Elə xoşbəxtəm əzizim Səni sevdim deyəmən Məni sənin eşqin yaşadır tək Sənə bağlı hər anım Gəl həyatım alapar qoy Sənin olsun bu canım Məni sənin eşqin yaşadır tək Sənə bağlı hər anım Gəl həyatım
canım alapargoy, senin olsun bu canım. Ben teşme bilmez hiç kim, biter ömrüm bitmez hiç kim. Yüreğim sana aitti, tek senden ibaretti. Ben teşme bilmez hiç kim, biter ömrüm bitmez hiç kim. Yüreğim sana aitti, tek senden ibarettir. Ben tek şeme bilmez hiç kim, biter ömrüm bitmez hiç kim. Yüreğim sana aitti, tek senden ibarettir. Biter ömrüm. Bəli, mən tamam, sağ ol. Mən gözəl mahnıdır. Gözəl mahnıdır. Gözəl aranjmandır, möhtəşəm aranjmandır. Əla, möhtəşəm. Səsinə də sağlıq olsun. Həqiqətən tamam, çox da çox gözəl ifadələmisən. Sözlər kimindir? Sözlər də çox gözəldir. Sözləri Salih Metzadə var, qardaşımız. Gözəl də yazılıb. Sözlər də gözəldir, musiqisi də gözəldir. Mahnı da gözəl ifa eləmişsən. Düzdür, sonluğa yaxın deyirsən, qrip olmuşsan? Yoxsa kompüter eləyib? Elə bir demək. Və zamanımız nə qədərdir, dostlar? Zamanınızı söyləyin, çünki Arzu xanımın... Aha, var olun, kifayət qədər vaxtımız var. Bəli, zamanımız var. Və mən istəyərdim ki, bu zamandan istifadə edək. Bir canlı bir yenə bir ifa olar mübarizdən. Buyur, buyur. Mübariz, özü də belə dedi, ifa ilə biraz bundan öncə yaman danışdın. Şir əmmişə, şirdi, bəli. İndi göstər şirini, göstər. Thank you.
Teşekkürler. Ve ben ses rejissorumuzun kimin ad günüydü? Sənin qayının oğlunun, rayiyyətin qayının oğlu Hüseynin 11 yaşı tamam olur. Bu münasibətlə təbrik edənlər var. Məhz rayiyyət təbrik edir. Əkbər təbrik edir və eyni zamanda Zaur əmsi də təbriklərə qoşulur. Bəli, mən qonaqlarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, var olun ki, gəldiniz və söylədiyimiz kimi sonda Arzu Qarabağlıdan ekskluziv olaraq gözəl bir ifa səslənəcək, gözəl bir mahnı təqdim olunacaq. Dəyərli tamaşaçılar, mən sizlərlə bu məqamda sağollaşıram. Sağ olun, salamat qalın və Arzu Qarabağlının ifası ilə bugünkü proqrama yekun vururuq. Arzu xanım, buyurun. Canım alır ahesta ahesta, biri var onun eşkıyla mesta.
Royal Mektəbli Ləvazimatlarının DSP Elektroniksin sponsorluğuyla axşamdan axşama bitdi.